Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların dekabrın 8-də ödənilməsi nəzərdə tutulub. Bu barədə Margin Azı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Nazir, pensiyalar azı 15% indeksasiya edilərək artırılacaq pensiyalara 16 manat 67 qəpik əlavə olunacaq. Güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək.